Space televiziyasının sabiq rəhbəri, kinorejissor Vagif Mustafayevin daha bir layihəsinin yayımı dayandırılıb. Unikal.org xəbər verir ki, Vagif Mustafayevin müəllifi olduğu və insanların sevə-sevə izlədiyi sadə həqiqətlər verilişi daha Space kanalında yayımlanmayacaq. Qeyd edək ki, sözü gedən verilişin sonuncu qonağı millət vəkili Fazil Mustafa olmuşdu. Vagif Mustafayev Space televiziyasının rəhbərliyi vəzifəsindən gedəndən sonra veriliş daha efirə verilməyib. Xatırladaq ki, sadə həqiqətlər verilişi hər həftənin cümə günü saat 22:00-da Space televiziyasında yayımlanırdı.